Salam bəy. Salam. Hər vaxtınız xeyirli olsun. Sizə təqdimimizi xahiş edirəm. Heydər Məmmədov. Heydər bəy, yaydı. Necə istirahət etdiniz? Lap əla. Harada keçdiniz istirahətinizi? Bu çayxanada. İsti deyil bura? Yox, iqlim dəyişib, şükür Allaha bu yay çox soyuq getir. Hər yerdə yağışlar yağır. Hər yerdə səhərindir, soyuqdur. Başqa yerə getmək üçün quru sərhədlərimiz bağlıdır. Biz əvvəl gedirdik, Gürcüstana maşınla gedirdik. Təyyarəyə də imkan yoxdur, pensioner adamlar. Onun üçün də oturmuşuq. Gözləyirik, yay bizi necə pişirəcək sonra. Hələri ki, şükür Allaha, yay özü bizə rəhm edir ki, səhərin gedir. Yağışlar yağır. Bu. Mən təqaüd alırsınız, yaşınıza görə. Yaşımıza görə yox, işimə görə alıram. Niyə yaşıma görə ki? Mən, bəli, çünki mən işləmişəm, mən geoloqam, neft geoloqiyam, mənim sənətim nefti tapmaqdır, qazı tapmaqdır, geoloqların sənətidir. İndi geoloqların tapdığı neftdən, qazdan istifadə edirlər. İndi oradan da mənə bir tikə təqaüd verməliydim. Nə tez veriblər, indi o, şükür Allaha. Aldığınız təqaüdlə indiki dövrlə ayaqlaşa bilərsiniz mi? Yəni, dolanışığınız necə keçir? Dolanışıq necə keçir? Bir siz, siz məndən yaxşı bilirsiniz, təqayyət ki, necə dolanır. Verdiyi suala siz özünüz gözəl bilirsiniz. Bu sualı verməyən mənası da yoxdur. Sizə nə qədər lazımdır ki, bax, bir ayı keçirməyə, hər ay. İstənilən təqayyətiyə minimum 1500 manat lazımdır. 1500 manat istənilən təqayyətiyə lazımdır və səlam. Bu aydın aksiyoma deyə. Burada nə var ki, insan təqayüçünün başqalarından deməli, xərci çoxdur. Təqayüçün bir çamadan dərmanı var, onun həkimləri var. Bu adam bu dünya ilə o dünyanın arasında yaşayan insandır. Ya həkimdədir, ya xəstəxanadadır, ya da ki, sabah öləndə başdırmağa pul lazımdır. Bax, təqayüçünün günü budur. Neçə bir iş stajınız var? 25 oradan, 15 buradan. Nə qədər elədi? 40 il. Bəli. Nə qədər təqayüd alırsın? Deməyəcəm. Niyə? Niyə deyirəm? Mən demək. Çox az alıram. Çox az. Həddindən artıq. Çox sağ olun. Siz də sağ olun. Allah razı olsun. Çox sağ olun.